Salam dəyərli YouTube izləyicilərimiz, xoş gördük hər birivizi. Sizlər üçün Binəqəsəbəsində Ülvi Şadlıq Sarayı deyilən ərazidə asfalt yoldan hardasa 150-200 metr məsafədə gözəl bir, özünə məxsus tikili olan 12 nin 12-yə 5 sofunsu, 4 otaqlı bir həyət evinin təqdimatını hazırlayacağıq. İnşallah sizlər yol olmaq istəmirəm, keçək evin həyəti ilə, evin içilə, yaxından tanış olar. Bütün məlumatları mən sizin üçün qeyd edəcəm. Buyurun gəlin dəyərli izləyicilərimiz girişdə maşa saxlamaq üçün üzür yer nəzərdə tutulubdur. Təbii ki, ev özünə məxsus düyül olduğu üçün müəyyən şeylər hərdfsə dəyişilməlidir. Keçək evin ətrafıyla tanış olaq. Buyurun gəlin dəyərlilər izləyicilərimiz. Evin ətrafına dönüş var. E, Suvarma işləri gedirdi. Rəşətkə saxlaması var. Bütün pəncərələrdə ev göy evdə olduqca burda kombi otağı üçün yer nəzərdə tutulub. geçəcəy evin qalan digər həyəti ilə böyük hissə ilə də tanış olaraq, ondansa ondan sonra evin içi ilə də yaxından tanış olacağıq. Görürsüz, adi çox daşımdan işlənibdir. Üzünə maddə çəkməyə ehtiyac var, emussiya təbii ki, zövqə görə və ya da tavan çıxartlar işləmək olar. Əsas evin həyəti böyükdür, otaq da böyük, həyəti var, görürsüz dəyərli izləyicilərimiz. Yəni buranı yaşırlaşdırıb bağ, bağça eləyə bilərsiniz. Həm yaşayış evi kimi, həm bağ evi kimi hazırlayıb başa çatdıra bilərsiniz. İnşallah gələcəkdə qiymətə sahibi endirim edəcək. Qiymət var ekranda. Keçə indisə evin bu istəci ilə də tanış olar. Görürsüz evin ətrafına hər bir tərəfinə dövrüşü var. Bütün pəncərələrdə reşovka qoyulubdur. Podvanın giriş hamsinin bu hissədə nəzarət tutub otaqların hər birinin altına pod var ev özünə məxsus tikilidir, öz üçün tikilibdir. Və pləcanlardan qalxaq, yerdən kürsüz olan bu daşla tikilən bir həyət evidir, dəyərli izləyicilərimiz. Deməli, bu hissədə ayaqqablarımızı çıxardaq, evin sanitar qovşağı ilə tanış olaraq. Sanitar qovşağında kafelementlərlə görülüb aksesuarların hər biri var. Və bu hissə yerləşir Mətbəx. Keçirəndə isə evin mətbəxinə, ev aboylu evin mətbəx mebeli var, qiymətə daxildir. Radiatorlar var. Kombi aparatı çatışmır. Radiatorlar ancaq seçilib, hazır vəziyyətdədir. Gəlin dəyərinizi izləyəsiniz. İndi isə park홀lu evin koridoruna. Geniş bir koridoru var. Hündürlüyü 3 metrə qədərdir. Və burda bizi gözləyir qonaq otağı. İstər evin eni, istər uzunluğu qonaq otağının olduqca gözəldir, yaxşı ölçüdədir. Aboye işləri görünür, içəri işıqlıdır, pəncərə hər bir tərəfdən öz həyətinə baxır. Burada buvay bir divan qoyublar, görürsüz, geniş bir divandır. Yəni istədiyiniz əşyaları burada rahatlıqla yerləşdirə biləcəksiniz. Kesə indisə çox yoxdur sizə. Digər otaqlarla da yaxından hamısı olar. 4 yataq otağıdır. Ölçüləri bir-birindən böyük olan 4 geniş yataq otağı. Bu hissədə digər bir yataq otağı da görürsüz dəyərlilər, izləyicilərimiz. Pəncərə burdan da həmsinə ösəyəyə baxır. Şortası var. Bu mebellər böyük mebellərdir. Görürsüz böyük mebelləri yığdıqdan sonra hətta sağlarda rahatlıqla hərəkət etmək olur. Qiymət onun olduğu yerə, torpaq sahəsinə, evin dövlüsünə görə görə qiymətə zəmindir. Mə. Digər bir yataq otağı ilə də tanış olaq, görürsüz. Ölçü həmçinin böyükdür. Qoş işləri, depo e, formasında, depo şəklində görülübdür. Fərqli bir istiqamətdə evin çoyun qapı var, həmçinin Otaqların ölçüsü nəgetəm olduqca böyükdür. Çox gözəl kvadratda sahibdir. Həyat bazası istər, həyəti böyükdür. Qiyməti münasibdir. Əsas yola hardasa məsafəsi 600-700 metrdir. Maksimal məsafəni deyirəm mən sizə. Ev böyüdü dəyərli istəyinizləriniz. Əlaqə nömrələrimiz var ekranda. Qiymət ekranda göstəriləcək inşallah gəldikdə. Evin qiyməti bizdə Bu hissəs təbii ki, yalnız və yalnız sahibi ilə danışılır, qiymətdə sahibi ilə. Alıcı və satıcı tərəf razılaşa bilirsə, əks halda icra komitənin fərqli yaşayış və tikilüş sənədii çıxarısı sərəncamıdır. Evə qeydiyyata düşmək olur həmçinin. Qaz, də, işıq, su dolu kanallarından hər biri var. Sağ olun dəyərli izləyicilərimiz, özünüzə yaxşı baxın. İnşallah gələn videoroliklərdə görüşmək ümidiləyirəm. Sağ olun.